Hoş gördük hər vaxtınız, xeyirli olsun dəyərlilər YouTube kanal izləyicilərimiz. Bu gün sizə Masazır qəsəbəsində mərkəzi yola yaxın bir məsafədə ikinci araz marketin arxasında asfalt örtüklü bir küçədə 2.3 sotda şəxsi tikili, 2 mərtəbəli 4 otaqlı evi çəkib təqdim edəcəm. Evimizin yerləşdiyi mövqe ikinci araz marketin arxa hissəsi və qapısının önünə kimi asfalt örtüklü bir küçə, gördünüz kimi tam qapısının önünə kimi asfa örtüldüyü bir küçədir. Evimiz tikilib 2.3 sotda, dəyərli kanal izləyicilərimiz, şəxsi istifadə üçün tikilib. Lakin ev sahibi, yəni satmağa qərar almışdır. Bu ehtiyac səbəbilə evimizin tikilişi, möhtəşəm bir tikiliş, birinci mərtəbə beton e, beton monolitlə, ikinci mərtəbə, mərtəbə arasıdır. Həmçinin beton monolitlə təmir olunmuş bir evdir. Evimizin həyət hissəsini gördünüz kimi çəkib təqdim edirəm, ətraflı çəkib təqdim edəcəm dəyərli kanal izləyicilərimiz. Evimizin həyət hissəsində rahatlıqla 3 maşın yerləşdirmək mümkündür. Gördünüz kimi geniş həyəti. Baxın. Baxın belə bir geniş həyəti, həyətimizdə belə bir yay besetkası da var. Düzəldilib. Sağ-sol hissədə gül ağac əkmək üçün boş torpaq sahələri də saxlanılıb. Gördünüz kimi dəyərli izləyicilər Evimiz yaşayışlı ev deyil. Evimiz şəxsi istifadə üçün tikilib. Ancaq yəsi, yəni pul ehtiyacından görə satmağa qərar almışdı. Evimizin tikilişi çox yüksək keyfiyyətlidir. Gördüyünüz kimi, evimizin üz örtüyü ağlay örtüklü. Baxma belə ağlay örtüklü bir evdir. Podval hissəsi saxlanılıb. Evimizin yan hissəsinə keçməyə yer saxlanılıb, gördünüz kimi. Evin tikilişi çox yüksək keyfiyyətli. Arxasına keçməyə yer var. Dəyərlilər kanal izləyicilərimiz, həftəsində burdan çəkin, baxın. Evimiz 4 otaqlıq, geniş otaxlara malik bir evdir. Evimizin giriş qapısından evimizə daxil oluruq. Gördüyünüz kimi giriş koridor, giriş hol. İstifolla təchiz olunmuş, metlaq örtüklü, bax belə təmirli. 2-ci mərtəbəyə qalxan pilləkən hissəsi təmiz fıstıq ağacından yığılmış. Bax belə bir pilləkən hissəsi. Evimizin yerdə qalan otaqların polu parketdir. Onda nəzəri çatdırım dəyərli kanal izləyicilərimiz. Bir daha xatırladım sizə, evimiz şəxsi istifadə üçün tikilib. sahibi pul ehtiyacı ilə saçı çıxardıb. Evimiz təmirdən çıxdığı bir neçə müddətdir. Yəni 5-6 ay bundan qabaq təmirdən çıxıb bəzi yarımçıq çıxı işlər var. Yəni bunlar tamamlanacaq. Xırda yarımçıq işləri var. Məsələn, evimizin pollin tus hissəsi yarımçıq qalıb, pollin tus ay qoyulacaq. Bu giriş koridoru, giriş koridorundan sağ tərəfdə geniş zalımız var. Qonaq otağımız var. Baxın. Evimizin pol hissəsi parket parket örtüklü pol. Bu da evimizin qonaq otağı hissəsi. Pəncərəsi evimizin arxa arx hissəsinə baxır. Zaborla arası metr yarım məsafəsi var. Evimizin qonaq otağı olduqca böyük və genişdir. Evimiz ümumiyyətlə, dəyərlı kanal izləyicilərimiz, geniş bir evdir. Şəxsi istifadə üçün tikilmiş bir evdir. Qoşa daşla tikilmiş bir evdir. 1-ci mərtəbə monolitdir. Mərtəbə arası monolitdir. Yəni bunlar hamısı vacib amillərdir. Qonaq otağının pəncərəsi baxır evimizin ön hissəsinə, həyət hissəsinə. Qiymətli divar kağızları, qiymətli qapılar. Gördüyünüz kimi, dəyərli əzəzlər. 1-ci mərtəbədə Sanitar qovşaq. Asma tavana gördüyünüz kimi evdə işıq sistemi birləşdirilmədiyi üçün üzüb sərbəstən bəzi otaqlara qaranıq düşə bilər. Çaşıq tənqəli ilə çəkib təqdim edəcəm. Həmçinin isti polo təhsil olunmuş, qiymətli kafedən təmir olunmuş belə bir sanitar qovşaq. Keçək evin mətbəx hissəsinə. Baxın, mətbəx pəncərəsi arxa istiqamətə, zəhburi hissəsinə baxır. Gün düşən pəncərəsi, gördünüz kimi, gün düşür. Hava qəbul edən pəncərlər. Evin mətbəx hissəsi də olduqca genişdir, dərinliyi xanazlarımız. Bütün xırdalıqlar təmin olunmuşdur. Razetkaların yerləridir, kanalizasiya hissəsidir. Yəni evimizin yerləşdiyi hissədə 24 saat fasiləsiz qaz, su, işıq mövcuddur. Sənədləri təmiz çıxarışdır. Qaxaq 2-ci mərtəbəyə. Video önündə dediyim kimi pilləkən səsi, fıstıq ağacı ilə yığılıb. Pilləkən səsi. Betonla tökülük üstü pilləkən yığılıb. Yəni heç bir sirkələnmə səsi ola bilməz. 2-ci mərtəbəyə qalxırıq. İkinci mertebe hemsinin parket örtüyle gördüğünüz kimi balkona çıkış sesi var burada. Balkona çıkış sesi. İkinci mertebe kaydolarını çekim təqdim edeyim. Üç yataq otağımız var. Sağ tərəfdə belə bir böyük yataq otağı. Pəncərəsi baxır evin özünə məxsus həyətinə. Dəyərlilər, onu xatırladım sizə. Ev sahibi evi özü üçün tikib ancaq ki lətət səbəbiylə təcili satışa çıxardım. Evin qiyməti çox münasibdir. Bu digər yataq otağımızdır. Evin qiymətini də sizə nəzərə çatdırım, evimizin qiyməti 85.000 manata. Təcili satışa çıxarılıb bu ev. Yəni qiyməti endirilib. Bizim kanalda, videoda izləsəniz, öncədən qeyd etmişik, bu ev bizdə bir 5-6 ay bundan öncə çəkilişdə varmızdı. 95.000 manatla çəkiliş etmişdik. Qiymət təcili endirilib. 85.000 manat. Dəyərliz izlərlər. Bu fürsəti əldən qaçırmayın. Əla bir fürsətdir. Yəni ki, 85.000 manatdan da cüzi endirim olunacaq. Real alıcılara. Evin bütün otaqları parket. Qapılar qiymətli qapılar. Keyfiyyətli ev, qoşa daşa tikilmiş ev, geniş və ev. Buyurub gəlib canlı-canlı baxa bilərsiniz. Dəyərliz izləyicilər, videomuzu axıra kimi izlədiyiniz üçün təşəkkür edirik. Kanalımıza abunə olmağı unutmayın. Yeni video yükləndikdə siz xəbərdar olasınız deyə bir dilimiz açığı tutun. Dəyərli vaxtınızdan ayırıb videonu izlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun, Allah məhəbbətin.